İndi Azərbaycan mətbuatının durumu o qədər ağır, o qədər gərgin vəziyyətdədir ki, Azərbaycan teleməkanında müstəqil fikir söyləyə biləcək televiziya kanalları artıq yoxdur. Ümid ayrı-ayrı fərdlərə qalıb. Biz partizan döyüşünü xatırladır. Yəni, burada bir internet saytı çıxır, bir balaca populyarlaşır, nə isə sözünü deyir, ya bağlayırlar, ya həbs edirlər. Bir qrup orada çıxır, bir qrup orada çıxır, amma düzənli, müstəqil media anlayışı yoxdur. Yəni, Azərbaycanın müstəqil mediası bu hakimiyyətin çox uğurlu xarici və daxili siyasətin nəticəsində məhv olub.